Bir gün, bak 11 gün zəng eləmədi. Dedim, ama narahat olma, valla her şey yaxşıdır, Allah'a emanet olun. Zəbrayıl'da, Suqovşan'da, Kəlbəzər'de, bir çox rayonlarda alınmasında böyük iştirak olub. En son Şuşanın girəcəyində deyək, orada vuruşarkən günorta saatlerinde onlara gözlənilmədən snayper hədəfinə atış açıblar. Nizat və Nizatın bir əsgər yoldaşı həmən anda yaralanmışdı. Başlı bütün rayonlarımızı keçərək, axırda 26 oktyabrda şəhid oldu Şuşa ətrafında. Qəhrəmanlığı ora qədər, necə deyərlər, bu adam davam etdirdi. Söhbət Şuşanın azad olunmasına görə və vətən uğrunda medalı ilə təlifi olunan xüsusi təyinatlı 21 yaşlı şəhid əsgər Nicat Orucovdan gedir. O, iştirak etdiyi döyüşlərdə göstərdiyi şücayəti ilə yoldaşlarının və komandirlərinin həsəd apardığı şəxs olub. Çünki güləşçi olan Nicat düşməni daha çox əlbəyaxa döyüş növləri ilə məhv edib. O ki, qaldı 2-ci vətən müharibəsinin iştirakçısına çevrilməsinə, bundan heç ailəsinin belə xəbəri olmayıb. Səbəb isə şəhid hərbiçinin hərbi sirrə sadiq qalmasıdır. Xüsusi səniyyatda Cəlləbatda idi. Cəlləbatdan start götürüb irəlləyiş gedirdi. Ancaq onlar telefonda düzünü demək olmazdı. Ona görə bizə deyərdi ki, Gövçərdə İsmailli deyəm. Xüsusi səniyyatda bilirsiniz, qabağda gedən ən real hücumçu bunlar sayılır. Ona görə də heç vaxt rayonun adını bizə düzün demirdi. 27 sentyabr idi. Bunları aparıblar müharibə bölgəsinə. Mənə çox geç saldı, uşaqlar gizlədirdilər. Mən bilmirdim. Sonra bildim ki, müharibə gedir. Yəni, televizorda çox baxan deyildi. Bütün müharibə bölgəsinin hamısında attım olub. Onu uşaqlar dedi, yanına komandiri gəlmişdi, əsgər yoldaşları yaralı gəlmişdi. Ulu babası 1918-ci il hadisələrində ermənilər tərəfindən qətlə yetirilən. Babası isə Böyük Vətən Müharibəsinin qəhrəmanı olan Nicat, döyüşdə olduğu müddət ərzində evdəkilərlə əlaqə saxlayıb və narahatlığa heç bir əsasın olmadığını deyib. Tez-tez danışırdı. O istəməzdi ki, kimləsə danışanda qarşı tərəfi qorxutsun və yaxud ürəyi orada qalsın deyə istəməzdi elə olsun. Arxayn edirdi, tam arxayn edirdi ki, narahat olmayın, hər şey yaxşıdır. Və həmişə fəxrlə, vüqarla deyərdi ki, necə deyərlər, narahat olmağa, siz özünüzə müqayyət olun, necə deyərlər. Anasına deyərdi ki, tez-tez namaz kəsməsin, qoy namazı qılsın, anası da namaz qılırdı. Nicat Orucov oktyabrın 26-sında Şuşada şəhid olaraq haqqın dərgahına qovuşub. Mən həmin gün boğulurdum, heç nədən. Hətta küçədə baxdım bayraqlarda, qonşu küçə var, ala qapıda bayraq asılıb. Dedim, hamıda bayraq var, bizdə yoxdur. Gərək uşaqlara deyim ki, alsın, taxsın. Halbuki o xəyalla oturdum sifir arxasına, bu qualın bir neçə dəqiqənin söhbətin gedir din baxımından. Balamın şəhid mesajı gəldi. Şəhid olmağı mənə 3 gün sonra bunlar gizlətdilər. Bu böyük oğlum gizlətdi. Dedilər yaralıdır. Çörək yemək istəyirdi, atası mən kuhnadaydım. Gördüm səs gəlir, çıxdım çölə. Dedim ki, nə olur, nə var burada? Dedilər, Nicat deyəsən yaralanıb. Böyle orada bir kıskırım vardı. Atasını çağırdım. Çıxdı nə olub? Dedim Nicat deyirlər yaralanıb. O yaralanan bu yara. Akası Nicat şəhid olub Şuşada. Mən heç evə atama zəng eləmədim. Birbaşa gəldim Xəzər rayon hərbi komissarlığına. Və qardaşıma zəng elədim ki, heç kimi heç sənə demə, mən özüm tək gedəcəm. Getdik Beyləqanda gördük. Snayperlə vurulmuşdu. Böyür nahiyəsindən vurulub, bel nahiyəsindən çıxmışdı. Beləliklə, Nicat Orucov şəhadətə yüksəlməklə həm ailəsinin, həm də bütöv Azərbaycanın qürur və fəxarətinə çevrilib. İndi isə şəhid ailəsinin tək istəyi var. Nicatın doğulub boya başa çatdığı küçəyə adının verilməsi.